Sənsiz unutmuşam vaxtı zamanı. Yanır ürəyimin başı hardasa. Ahımla titrətdim mən bu cəhanı. Qurumur gözümün yaşı hardasa. Nəfəsim soyuyub olub qar kimi. İnləyir ürəyim dərdli tar kimi. Ömrü keçirdirəm sonbahar kimi. Satılıb talihin qaşı hardasan. Yalnızlıq yaradır dodaqlarımda. Güc taqət qalmadı ayaqlarımda. Həyatın ən çətin sınaqlarında mən hələ naşıyam. Naşı hardasan? Bu ürək sözlərlə doludur dolu. Bağlanıb tamam sənsiz əl qolu. Mən gedə bilmədim sən gedən yolu.